Ə e, sual verilir ki, bəs sizdən biriniz özü üçün istədiyini qardaşı üçün istəmədikcə e, gerçək iman etmiş olmazsınız hədisi necə? E, yəni burada bu hədis bəli var. E, bu hədis necə başa düşülməlidir? Yəni bu sadəcə istəməkdir. Yəni sən E, yəni özün üçün sevdiyini, istədiyini qardaşın üçün istəməlisən, sevməlisən. Yəni burada da iki yerə bölünür. Var e, dünyəvi işlər və bir də axirət məsələləri. Məsələn, özün namaz qılırsan, elmi öyrənirsən e, və o axirətlə bağlı olan işləri qardaşın üçün istəməyin ki, yəni, səni sevməyin ki, istəməyin ki, onlar da elmi öyrənən olsunlar, onlar namaz qılan olsun, oruçdanlardan olsunlar və hamı cənnətə girsin. Yəni bunu istəmək vacibdir. Yəni dini məsələləri insanın qardaşı üçün istəməsi vacibdir. Yəni vacibdir ki, sən istəyəsən ki, qardaşın da namaz qılanlardan olsun və ya da digər axirət məsələlərində o xeyrləri əldə edənlərdən olsun. Amma dünyəvi işlərdə bunu istəmək vacib deyil, müstəhərdir. Amma burada isə ötüşmək gəlir. Ötüşmək isə insan dünyəvi işlərdə ötüşməməli, axirət işlərini ötüşməli, yəni praktiki olaraq insan axirət işlərində. Məsələn, əgər biz Qurana da ə, baxsaq, Allah təala buyurur ki: "Sabiqu ila magfiratin min rabbikum". Ötüşün Rəbbinizin məğfirətinə, cənnətə enir, göylər və yer qədər olan cənnətə. Başqa ayələ səriu tələsin. Və bu gün götürdüyüm ayədə və fi zalika falyatanafisul mutanafisun, qoy ötüşənlər, yəni bu işlər üçün ötüşsünlər. Demə axirət məs məsələlərində ə, Allah təala buyurur ki, ötüşsünlər. Amma ə, dünya məsələlərində isə, ruzi məsələlərində isə Allah təala buyurur ki, fäm müşu fi menâkibihə. Yəni onun qoynunda yeri yindir. Yerin qoynunda yeri yim. Deməli qaçın, ötüşün, tələsin. Deməli ötüşmək, yarışmaq, yəni axirət məsələsi. Kim ki səndən ötüşür, dünya məsələləri necə ki Həsən bəsrəhə rəhiməullah deyir, sən ona məhəl qoyma, fikir vermə. Və sən bir kimsə ki, axirət işlərini səndən ötüşür deyir, onu ötməyə qoyma. Sən çalış onu ötəsən. Deməli, ötüşmək, yarışmaq axirət işlərində olmalıdır və həmişə sən qəlbində sevmək istəməyin ki, o da, yəni o yaxşı işlərdə öndə gedənlərdən olsun. Yəni bunları qarışdırmaq lazım deyil.